Döyüş yoldaşları bildirir ki, əskərlərini ruhlandırmaq üçün tank üstündə dik gedirdi. Əskərlərinə qorxmayın, ürəkli olun deyirdi. Sentyabrın 30-unda Tərtər Ağdərə istiqamətində gedən döyüşlərin birində qəhrəmancasına şəhid olur. Oğrula deyirdim ki, yəni cəbhədəsiz döyüş başlayıb da, yəni ehtiyatlı olun, yəni canınızı qoruyun. Deyirdi ki, bizim yəni bu vətəni, torpağı bizlər qorumalıyıq. Yəni bir canımız varsa, onu da vətən yolunda qurban verməliyik. Özünü sipər edirdi ki, təki yəni şəhid olun, amma torpaqlarımızın bir qarışı düşməndə qalmamalıdır. Rahat uy, Toğrul. Sənin qanın və qisasın yerdə qalmadı. Əskər yoldaşların düşmən tapdağında olan torpaqlarımızı azad etdi. Bugün həmin torpaqlarda üç rəngli bayrağımız qürurla dalğalanır. Günay Yelmarqızı, Kərəm Ələsgərov, Mirrəsul Cəfərov, ATV Xəbər.